Türkiye'nin Malatya vilayetinde pişik 3 nəfərlik aileni xilas edib. Pişik davamlı şəkildə dağıntılar altına girib çıxaraq xilas edicilərin diqqətini çəkməyi bacarıb. Bu sayədə həmin yerdə köməksiz qalan yaşlı qadın xilas olunub. Pişiyin qəribə hərəkətləri davam etdiyi üçün digər ailə üzvləri də aşkaranaraq dağıntılar altından çıxarılıb. Axtarış xilas etmə iti kimi davranan pişik sayəsində 3 nəfərlik ailə saatlar sonra sağ-salamat xilas olub.